25 noyabrdan etibarən seçki idarəsində əməkdaşlarına sertifikat imtahanları başlayır. İmtahan vermək üçün məkan olaraq Tbilisi-dən başqa artıq Kutaisi-də açılan yeni imtahan mərkəzini də seçə bilərsiniz. İştirak etmək üçün noyabrın 4-dən 17-sinə dək istənilən vaxt web səhifədə onlayn qeydiyyatdan keçə bilərsiniz. electionreforms.gi və yaxud da imtahan mərkəzlərinin ünvanına şənbə və bazar günləri istisna olmaqla hər gün saat 10-dan 18-ədək müraciət edin. Ünvan: Tbilisi Ağmaşeribeli xiyabanı 13-cü kilometr. Kutaisi Cavcavaca prospekti nömrə 31. Özünüzlə şəxsiyyəti təsdiq edən sənədinizi gətirməyi unutmayın. Əlavə məlumat və imtahan testləri ilə tanış olmak üçün csco.gi, electionreforms.gi-yə müraciət edin və ya bizimlə əlaqə saxlayın. 2 61 61 11